Lənkəran polisi cari ay ərzində sadəcə 2-ci trekxananın izinə düşüb. Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının noyabr 27-sində həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Lənkəran şəhər sakini, əvvəllər 2 dəfə məhkum olunmuş 37 yaşlı Emin Şirqasımoğlu İbrahimov şübhəli şəxs qismində saxlanılıb. Onun üzərinə baxış keçirilərkən üstündən bir bükümdə 0,7 qram heroin, iki bükümdə psixotrop maddə olan metamfetamin və narkotik maddə çəkmək üçün istifadə olunan elektron tərəzi aşkar olunaraq götürülüb. Daha sonra Emil İbrahimovun kirayədə yaşadığı, əvvəllər 5 dəfə məhkum olunmuş, 49 yaşlı Fəzili İbadoğlu Fətullayev və məxsus Lənkəran şəhəri Səməd Mehmandarov küçəsi 29 saylı evə baxış keçirilərkən, ev sahibindən başqa daha 3 qadının da narkotik istifadəçisi olduğu üzə çıxıb. İlkin araşdırmalardan məlum olub ki, Emil İbrahimovla Fəzili Fətullayev yaşadıqları Lənkəran şəhəri Mehmandarov küçəsi 29 ünvanında uzun müddətdən bəri triyaxana təşkil olunub və saxlanılan şəxslər də məhz həmin mənzilə narkotik maddələrdən istifadə etmək məqsədi ilə gəliblər. Faktla bağlı Lənkəran şəhər rayon polis şöbəsində cinayət işi açılıb araşdırma aparılır. Akşin Nemətli, Rəhman Məlikov, Dünya TV.